Salam əziz vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, salam TikTok tamaşaçıları, xoş gəldik hamınızı. 144.160 kişi olmuşuq. Eşq olsun, ailəmiz getdikcə böyüyür. Yeni qoşulanlara xoş gəldin deyirəm və bəri başdan bizim bu efiri bəyənən, paylaşan, maddi yardım göstərən hər bir qardaşımıza, bacımıza sağ ol deyirəm, təşəkkür edirəm, var olun. Qardaşlar, bugün ayın 19-udur. İlham Əliyev rejiminin, yəni Heydərizmin növbəti seçki cinayətini törətməsinə 11 gün qaldı, 12 gün qaldı. Bu 12 gün ərzində də biz işləməliyik, gecə gündüz çalışmalıyıq. Xalqımıza məlumat verməliyik ki, ölkədə nə baş verir və bu baş verənlərin qarşısını necə almaq olar. Verişimizə keçməmişdən, mövzumuzə keçməmişdən öncə bir material istəyirəm, diqqətinizə çatdıram. İbadoğlu Asfabadili Qasımov Adduvayca, İnara Rafiq qızı, 15 avqusta əzəm vətənlər haqqında saytında belə bir yazı gedib, Vaginskom Sude Patiashkin Pristopleniyam Proştova Patqadavidin Vizisadani Padelu Doktora Filosofiya və Oblasti Prava Ekonomiki Fazilə Qasımova Задержанного в Турции, доставленного в Азербайджан, а также обвиняемого Анара Алиева. Demeli, haqqınızın jurnalistləri xəbər verirlər ki, çalışacağım, mən bunu Azərbaycanda qısa deyim sizə. Məhkəmədə Mahir Kərimov tərəfindən təqsirləndirilən şəxslərin şəxsiyyətləri müəyyənləşib. Ondan sonra vəkil Qasımov, Qasımovun vəkili Rövşənə Rəhimli, vəsadət qaldırıb ki, məhbus ev dustağına buraxılsın. Söhbət bilirsiniz, kimdən gedir? Gənc alimimizdən. Onu göyə Qubadivadoğlu işi ilə bağlı tutdular, Türkiyədən gətirdilər. Qubadivadoğlunun evində ailəsinin yanındadır. Bu cavan oğlan Fazil Qasımov isə hələ də həbsdə saxlanılır. Və vəkil belə bir məsələ qaldırıbdır ki, artıq 62 gündür Fazil Qasımov aclıq eləyib, onun səhətinə pis təsir eləyibdir və bir neçə gün bundan qabaq onu penitensiar xidmətin tibb bölməsinə keçiriblər və onun bu vəsadətini ikinci vəkili Tilman Qasımov da müdafiə eləyib. Sonra yazır ki, qlavna figura bu etimdə edir Qubadivadoğlu. Bu işdə əsas figur baş qəhrəman Qubadivadoğludur. Bunu vəkil deyib. O, bugün azadlıqdadır. Ümumiyyətlə, vəkil yazır ki, bu iş yenidən təkrar istintağa qaytarılmalıdır. İbadoğlu azadlıqdadır. Fazil Qasımov türmədə qalmaqda davam edir. Vəkil bəyanəti verib, məhkəmədə deyib. Fazil Qasımov nahadəsi ləkənin usrəcdəyini abadizqı pismon genprokuroru Kəmran Aliyevu. Macib məsələsində olduğu müddətdə Fazil Qasımov baş prokuror Kəmran Aliyevə müraciət edib və o öz müraciətində göstərib ki, o əvvəlki verdiyi ifadələrdən imtina edir və işin ədalətli araşdırılmasını xahiş edir. Bundan başqa Qasımov vəsadət verib, iki dənə də vəsadət qaldırıb. Birinci vəsadətdə o Qubadivadoğlunun işinin ayrılması ilə bağlı prokurorun qərarından şikayətlənib ki, bu düzgün hərəkət deyil. İkinci vəsadəti isə ondan ibarət olub ki, xahiş edirəm mənim haqqımda olan cinayət işinə xitam verəsiniz. Və hər iki vəsadətə əzəm vətənlə 29 avqusta üzr istəyirəm, hər iki vəsadəti məhkəmə rədd edibdir və 29 avqusta növbəti məhkəmə təyin edilibdir. Qardaşlar, bu işlə bağlı qısaca onu deyim ki, Qubadivadoğlunun həbsi ilə bağlı hakimiyyət qeydadı bir haki saldı, da qoyma Qubadı gətirdilər, Qubadı apardılar, Qubadı tutandan sonra Fazil Qasımovu Qubadivadoğlunun
ya indi ifadəsi əsasında, ya hansısa məlumat əsasında Fazil Qasımovu Türkiyədə həbs elətdirib, gətirdilər bura. Azərbaycanda həbs elədilər. Və qısaca, çox vaxtı zamiyacaqam bu işlə bağlı, görünür, biz Fazil Qasımovun işinə ayrıca vaxt ayırmalıyıq. Əgər onun vəkilləri, yaxınları hər hansı informasiya vermək istəsələr. Quba Dibadoğlu əsas figur kimi keçdiyi bir işdə, əgər Quba Dibadoğluna görə səni mənə həbs ediblərsə, Quba Dibadoğlunun işinin bizdən ayrılması qeyri-mümkündür. Bu, prosesual qanunvericiliyə ziddir. İş nə zaman ayrılar? İşin nəzmi böyük olar, nə bilim, ayrı episodlar əmələ gələr, fərqli cinayətlər törədilər. Onda ayrar sanki da bunu mən nəyə saxlayayım Quba Dibadoğlu ilə? Quba Dibadoğlu konkret olaraq bu cinayəti törədib. Bu da bu ilə bərabər həmin cinayət törədib, həm də başqa cinayətə törədib. Ona görə ayrıram. Bu ola bilər. Amma indiki halda Quba Dibadoğluna verilən bütün ittihamlar, Fazil Qasımova verilən ittihamlar da neynidir? Tamamilə eynidir. Amma nəyə görə bunu ayrılırlar? Çox maraqlıdır. Dostlar, Fazil Qasımov həbs olunub Quba Dibadoğluna görə. İndi Quba Dibadoğlunu buraxdılar azadlıqdadır, onun işini ayrılırlar, qoyurlar kənara, arxivə. Ki, biz səni tutacaq Fazil Qasımov. Siz nə başa düşdünüz? Nə baş verir ölkədə? Quba Dibadoğlu kimdir, Fazil Qasımov kimdir? Bu işə ilk növbədə etiraz etməli adam Quba Dibadoğlunun özüdür. Quba Dibadoğlu sımalı defirlərə. İndi vaxtı ilə Ərəs Noruşlunun haqqında Tura Sadıqya dediyi öhdənlərə hələ də cavab verməyib Quba Dibadoğlu. Amma ən azı Fazil Qasımovla bağlı özü etiraz eləməlidir. Ya qardaş, siz mənə görə bunu tutmuşsunuz. Necə ola bilər ki, bir baxın, bir ağac ittihamı olunur gövdəsi ilə bir yerdə. Deyirlər ki, yəni, bu gövdəni qoyaq qırağa, budaqları, yarpaqları iddiam edir, sonra gövdəyə baxarıq. Belə bir şey olmur. Bu həyatsız, məkirli hakimiyyət əsasən vətəndə bizim gənc, savadlı, istedadlı balalarımızı, bu Kəlbəcər oğlu, onu biləsiniz, Kəlbəcərlərlə buradan müraciət edirəm, ən azı sonumuzda bu məsələdə yerli vazlıq edin. Fazil Qasımov müdafiə eləmək hər bir Azərbaycanın borcudur, amma onun qohumları, qardaşları, vəkilləri və yerliləri hamıdır, öndə getməlidirlər. Bu məsələdə yerli vazlıq eləməyinizə görə sizə yalnız sağ ol deyilər. Deyilməzsiniz, mağaradamısınız qətiyyən. Bizim dinimiz nə deyil? Bizim dinimiz deyil ki, yaxşı işlərdə yarışın. Heç olmasa bu işdə yarışın da. Kəlbəcər torpağı iki gündən bir belə cavan alim yetişdirmir ki, heç bir torpaq bu qədər tezliklə belə övlətlər yetişdirmir. Dostlar, istəyirəm ki, bu məsələ ilə bağlı hamı diqqətli olsun. Bizim övlatlar müxtəlif bəhanələrlə həbs edib, genofondumuzu məhv edirlər.